Hazırsan. Gözde bile. Ne bir pok düzeltmiş arada İsrail. Mat. Продолжим. Smell of boy. Kutulukudu bu ne diyor? Pub'da kalmar akıra kadar pişirmeyen de. İzah edirəm. Bunlar qədim irqdir. Prosta bütün dünyada bunlar hamısı cındır kimi tanıyır bunları. Çünki hakikaten de cındırıq edirlər. İnsanları işğal eləmək istəyirlər. İndi görsən cındırın biri gəlib insanları uğurluyur gəmisindən. Qarşı. Hepsi o heç nə bilməli olduğum budur. Bu da Gitianka irqidir. Bunlar nə qarır? Bunlar da həm Gitianka adı bunların. Gitianka irqinin də nümayəndələri həmişə bu kalmar kimilərlə dalaşır. Bunlar həmişə təqib edir, məhv edir. Mənim niyə dayım oğluna oxşayır bu? Sən dayın oğlu Gitianki də. Maga? Nəm, bax gör kim oxşayır. Kim oxşayır? Kim oxşayır, sad. Bilmirəm kim oxşayır. Yaxşı bax. Belə bir adam tanımıram. Süpürü buradan. Bu nə tələ? Rezervuarı əlləyirəm. Gəbirəm mənə əllə. Oy bilə, hop! Ala, heç nə əl vurma da hələ başlayan kimi. Partlat belə beyni. Yox. Beyni partlatmısan, kökərlərini qırırsan ki çıxsın beyni. Ay, yox, akurat nəriyək də belə. Seç məni, mənə güvən, mən güclə qıracam onu. Yox, davay medisinə eləyək. Güvən mənə, magaya güvən. Fuck yo, bilin. Davay güclə. 5 güc... qıramayacaq. Xiyak. Tupuk. Ayda yox. Yox, yox, ay bilin. Nə baş verdi? Likebni kap... Kat səhnədir. Sən məni göstərir səndə. Sən gördün, oxşuyur. Aha. Oxşuyur, heç bir damcı da. Bun qıllı sinəsinə bax. Bu tərəfə doğrudur. Qaşlarını düzəldəmədin, Max. Məni boyun bağlıcadır, yaxşı ya. Deyir, beynimizdə qurtlar var, beynimizə qurt soxublar. Şeydə kimi də, alienlər nətər edirlər, yumurta qoyurlar, bax onun kimi. Dostlar, beyində. Nə, gey olacaq? Deyir, vaxtın bir neçə gün sonra gey olasan, hə. Kimi yiyirlər, hala onlar. Bax, buna görə uşaqları sevmirəm, bax. Sən qavağı itəliyirəm, davay. Nə qardın, vozluq? Arxadan qoyarsan ona. Aa, qaçdı. Oğraş mənə vurdu. Şart! Başa düşmürüm, nəsə uy biləyim. Kritikl dar bilət. Tiyan. Qaşşak! Burad, mən biraz dincərləm. Məllim, mən varam, imkan verə eləyim, ay sal, kapsul açım. Hova! Yəni, çumu var sanmışsın. At görüm. Bu dəfə mən nitti qaqan açacaq, bax. Qaşşak! Hoba, davay, sıx. Onu bitirmişsən. Qır ona, sən varsan, davay. Qaşşak. Qız mənim deyə sıçdı. Ağzı sənə çıxıldı ola gələn kimi. Vur. Fki mua. Seyir bazıma bax da. Vudiu. Oy, bre. Uçu elədilər. Öldürdü. Nə öldüm? Opa. Qutulqlar dalaşır. Uy bilə. Beynini yedi bir boşa. Daha bir-birini qırırlar bunlar. Konnektor qoşdu. Sən o izbi. USB Type X. Oy bra.
Teleport olduk yine arasan. Ama bu ne? Qədim vaxtlardan söhbət gedir ama kosmosdadır. What the fuck? Məlum, qədim vaxtlarda kosmos olmuyor. Yani kosmos space'de uçuruq, bilin. Olsun da. Bala, belli de kıllı de ona bak. Gördüm. Uy, blin.